Gel şu mən eləyin. Gel göndərim bu ölkədən çıxaq gedir. Məncə başqa söz deyəmirəm. Bir 3-4 evlatında bu adamı utandırılacaq. Bu ölkə ancaq pullularındır da. Bu ölkə ancaq vəzifədə oturanların da bizim ölür. Bu torpaq, bu vətən bizim ölür. Ancaq biz döyüşə gələndə, ölüm olanda bizim olur. Kanalımıza müraciət edən Yevlax rayon sakini Babək İsmailov bildirir ki, o evsiz olduğu üçün 4 az yaşlı övladı ilə birlikdə keçmiş dəri zavodunda məskunlaşıb. O deyir ki, hazırda zavodu sökürlər və bunun üçün də onları oradan çıxarırlar. Şikayətçi əlavə edir ki, onların yaşaması üçün heç bir yer yoxdur və məcburiyyət qarşısında qalaraq və həmin ərazidə məskunlaşıblar. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajda. Zöhrab oğlu, Yevlax mənimdə yaşayıram. Dəri zavodun həyətində. Yəni 4 dənə körpəm var. Özümdə bir otomata yerdən yatıram. Yəni təəssüf ki, bu qaldığımız yerləri sökürlər. Kimsə də çarə tapmır, kimsə də bir söz demir. Hər kəs atırlar çölə. Yəni dərdimizi kimə deyək bilmirik. Mövzu vətən, torpaq, bayraq olanda canımız fədadır. Yəni, bir an gözümüzü qırpmadan hər yerə gedirik. Amma mövzu körpəli uşaqları çölə atanda hər kəs susur. Hər kəs susur. Biz də bu vətən evlatlarıyıq. Mənim 4 evladım da bu vətən evlatlarıdır. Kimə şikayət edirsən, deyil məni mənə şikayət edirsən. Kimə söz deyirsən, polislə hədədir. Kimə nəsə deyirsən, deyil bir dəqiqə prokuror çağırıram. Biz bu vətən evlatlarıyıq. Mən 4 dənə uşağımdan sığınacaqda qaldım. Mən dərdimi kimə deyim, kimdən kömək istəyir. Axı bu millət devlet üçün, hökumət üçün hər şey eləyir. Canla, başla, canımızdan da keçirir. Və bizim üçün kim hərəkət eləsin? Bugün 4 dənə körpəmdən mən boynum düşüb qalmışam. Bir sığınacam var, oranı da sökürlər. Hərə yoldan keçən kimin pulu var, torpağı alır. Kimin pulu var, hər yerə alır. Bəs biz nə edək? Biz dərdimizi kimə deyək? Kimdən kömək istəyək? Dəfələrlə hörmətli prezidentimiz də deyir, vətəndaşları incitməyin, amma buna baxan yoxdur. Nə vətəndaşları icra sayır, nə vətəndaşları polis, heç kəs saymır. Heç kəs saymır. Bugün mən 4 evladımdan çöllərdə qalmışam. Nə olar, göydə Allahı görür, biz nə insan? Traktoru verirlər, adam içində vurub dağıdacaq. Hər şey vurub dağıtma hasaddır. Və bu vətən uğrunda vuruşanlar, şəhidlərimiz, qazilərimiz o torpağı alanda, torpaq mənimdir deyəndən niyə orada torpaq davası döyümürdü? Hamısı qaçıb gizlənmişdir. Amma mövzu kasıb olanda hər kəs deyir torpaq bizimdir. Mövzu kasıbın balası olanda deyir torpaq mənimdir. 100 min verib almışam, 200 min verib almışam. Biz dərdimizi kimə deyək? Gel şu mən eləyin. Gel göndərim bu ölkədən çıxaq gedir. Məncə başqa söz deyəmirəm. 3-4 evlatında bu adamı utandırılır. Elə ancaq bu ölkə ancaq pullularındır da. Bu ölkə ancaq vəzifədə oturanların da bizim ölür. Bu torpaq, bu vətən bizim ölür. Ancaq biz döyüşə gələndə, ölüm olanda bizim olur. Mən 4 dənə uşağımdan məni atır çölə, yersi yoxdur. Biri deyir filan kəsindir, biri deyir filan kəs ağrır, başın ağrıyar. Biz nə ağırıq? Ya bir dənəlik ölək canımız qutaraq, qırılaq, bizi qırsınlar. Ya da nə olar, bizə rəhm eləsinlər. Bizə də köməkli eləyin. Çox xahiş edirlər.